Anın mərasimində əvvəlcə şəhidin məzarı ziyarət olunub və ruhuna dualar oxunub. Sonra dövlət himni səsləndirilib və torpaqlarımızın bütövlüyü uğrunda canını fəda edən vətən oğullarımızın xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Tədbirdə çıxış edənlər şəhid İlham Hüseynovun necə qoçaq, cəsur, igid və obaya bağlı oğlu olduğunu deyiblər. Tədbirdə şəhidin ailə üzvləri onlara göstərilən diqqət və qayğıya görə dövlət başına öz minnətdarlıqlarını bildiriblər. Qeyd edək ki, şəhid İlham Ümidoğlu Hüseynov 2000-ci ildə Göyçay rayonunun Qarayazı kəndində anadan olub. İlham ilk təhsilini Qaraxıdır kənd tam orta məktəbində alıb. O məktəbi bitirdikdən sonra ilk hərbi xidmətini 2018-2019-cu illərdə Daşkəsən rayonunda İnsay və hərbi hissədə keçib. İlham cəbhənin müxtəlif istiqamətlərində, o cümlədən Goranboyun Tapqaraqoyunlu kəndindən döyüşə qatılır və Suqovşan Talış istiqamətində vuruşaraq düşmənin xeyli sayda canlı qüvvəsini və texnikasının məhv olunmasında əvəzsiz xidmətlər göstərir. Onun son döyüşü Suqovşan Talış istiqamətində olur və İlham həmin döyüşdə qəhrəmancasına şəhidlik zirvəsinə ucalır. Yaşamağı O, ailənin birinci uşağı idi, birinci evladı idi. O, həqiqətən vətənpərvəri, çox onda vətənpərvəri, vətənə qarşı yəni, çox böyük istək var idi. Çünki o, 20-si gedəcəkdi, 20-si hələ getməmişdən evdə demiş ki, anasına ki, ana, gedirəm, qayıtmasam, o, müəyyən işlər var idi, planlar var idi, atıma deyəsən, bunları eləyər. Hansı istiqamətdə döyüşün? Elə bir tərtərdə insayda hərbisədən döyüşlərə qatıldı. Döyüşə Suqovşan Talış istiqamətində gedmişdir. Suqovşan Talış istiqamətində döyüşlərdə şəhid oldu. Baranbart məkəsində orada şəhid olmuşdu. Şəhid İlham Hüseynov ölümündən sonra ölkə başçısının sərəncamları ilə vətən uğrunda Suqovşanın azad olunmasına görə və Laçının azad olunmasına görə medalları ilə təltif olunub. Aqil Əsədov, Elgiz Abdurrahmanlı, Dünya TV.